Tam və müşahidəçi qismində Türk Şurasına qatılmaq istəyən çox sayda ölkələr var. Artıq bu qurumu beynəlxalq təşkilat halına gətirmək vaxtı gəlib çatıb. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Nazirlər Kabinetinin növbəti iclasından sonraki açıqlamasında bildirib. Aprelin 10-da telekonferans yolu ilə Türk dilli ölkələrin əməkdaşlıq şurasına üzv olan dövlət başçıları ilə keçirilən sammitdən danışan Türkiyə Prezidenti deyib ki, son tədbirdə səhiyyədən ticarətə qədər geniş miqyaslı əməkdaşlıqla bağlı müzakirələr aparılıb. Türk Şurasının nəzdindəki bir çox strukturlarla görülən işlər daha güclü bir strukturlaşmaya ehtiyac olduğunu ortaya qoyur. Rəcəb Tayyib Erdoğan deyib ki, bu ilin noyabr ayında İstanbulda Türkiyənin ev sahibliyi ilə keçirilən Türk Şurasının 8-ci fövqəladə iclasında bu məsələ bir daha nəzərdən keçiriləcək. İstanbulda prestijli bir tarixi bina Şuranın və gələcəkdə qurulacaq təşkilatın idarə edilməsi üçün hazırlanıb.